İdman sevərlərə müjdə. Lənkəranda möhtəşəm Gold Fitness Club istifadəyə verildi. Dünya, Avropa və ölkə çempionluğunu qazanmış peşəkar trenerlər tərəfindən fərdi olaraq sizə uyğun xüsusi məşq proqramları tərtib edilir. Ən müasir standartlara cavab verən Gold Fitness Club'da təkcə kişilər üçün deyil, xanımlarımız üçün də özəl saatlarda vücudunuzu mükəmməlləşdirəcək imkanlar yaradılıb. İdmanla istirahətin vəhdəti. Gold Fitness Club.